Uzmanlar, pediatrlar anaların körpələrinə öz südlərini verməməsindən gileylənirlər. Elə Şəkidə də vəziyyət eyni cürdür. Anaların körpələrini bu qidadan məhrum etmələrinin əsas səbəbi həkimlərin müxtəlif şirkətlərlə anlaşmasıdır. Həmin anlaşmalar əsasında həkimlər firmalara məxsus yeməkləri uşaqların qidalanması üçün tövsiyə edir. Analar isə özləri də bilmədən körpələrini ən xeyirli qidadan məhrum edirlər. Xəstəliklərdən qorunmaq üçün antitellar var ki, uşaq ana südü alan uşaqlar yoluxucu xəstəliklərə tutulmur. Mədə bağırsaq xəstəlikləri onlarda çox az-az hallarda rast gəlinir. Ana südünün tərkibində kifayət qədər bifidumlar var, yəni ki, budur qoruyucu uşağın həzmi üçün lazım olan mühit yaradıcıları var ki, uşaqlar bunları qəbul etdikdə uşaqda az qaz olur, az narahatlıq olur. Hər bir ananın südü uşağa köçürülmüş qana əvəz edir. Ancaq həmin analar bilməlidir ki, süni qidalar körpədə bir sıra problemlər yarada bilər. Ana südü ilə bəslənən uşaqlardan fərqli olaraq, süni qidalarla bəslənən uşaqlarda bağırsaq problemlərinə daha çox rast gəlinir. Həmin uşaqlar adətən kök olurlar. Ana südü ilə böyüyən uşaqlarda ürək damar xəstəliyi, şəkərli diabet, piylənmə, hipertoniya riski 50% az olur. Vəziyyəti bir də satıcılardan öyrəndik. Məlum oldu ki, uşaq yeməklərinə tələbat həqiqətən çoxdur. Bugünkü gündə uşaq yeməklərinə tələbat çoxdur. Yəni, həm qonaqlarımız, həm yerli sakinlər tərəfindən uşaq yeməkləri alınır. Uşaq yeməkləri müxtəlifdir. Yəni, həm qida üçündür, həm də problemi olan uşaqlar üçün yeməklərimiz var. Bağırsaq problemləri üçün, qida, həzm problemləri üçün müxtəlif yeməklər var. Yəni, tələbat çoxdur hal-hazır. Ümumdünya Səhiyyə Təşkilatının qərarına əsasən yalnız vərəm, qics xəstəliyindən əziyyət çəkən, eləcə də kimyoterapiya və sitotoksik dərmanlar qəbul edən analar körpələrinə süd verə bilməz. Qalan bütün hallarda körpə ana südü ilə qidalanmalıdır. Əziz analar, unutmayın ki, ən keyfiyyətli süni qida belə ana südünü 50% əvəzləyə bilər. Bu isə o deməkdir ki, insan orqanizminə 50% yad qida daxil olur. Yaxşı uşaq qidası deyə bir şey yoxdur. Ən yaxşı qida elə ana südüdür.